Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bu günlerde sosyal şebekelerde Naxçıvan Muxtar Respublikası Ali Məclisinin keçmiş sədri Vasif Talibovun qaynanasının işdən çıxarıldığı barədə məlumatlar yayılıb. Onun məhz Vasif Talibova görə işdən çıxarıldığı bildirilib. Hazırda Naxçıvanın Vətəndaşlıq Vəziyyəti Aktının Dövlət Qeydiyyatı Şöbəsinin müdürü mənəm. Mən 2020-ci ildən bura rəhbərlik edirəm. Məndən qabaq da burada müdür yox idi. Vəzifə icra edilirdi. Sənufər xanım uzun illər buna rəhbərlik edib. Ancaq Sənufər Sultanova çoxdan işdən çıxıb. Onun son hadisələrlə və Vasif Talibovla əlaqəsi yoxdur.